Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seismoloji Xidmət Mərkəzi Bakının Qaradağ rayonunun Lökbatan qəsəbəsində palçıq vulkanının püskürməsi ilə bağlı məlumat yayıb. Mərkəzdən reporta bildirilib ki, hadisə avqustun 11-də yerli vaxtla 09:36-da qeydə alınıb. Vulkan qobu Nardaran, Qala Qobustan, Şirvan, Qusar stansiyalarda qeydə alınıb. Ən son xəbərlərdən xəbərdar olmaq üçün kanalımıza abunə olun. Xəbərmən informasiya kanalı. Sizin xəbər kanalınız.